Azərbaycan xalqı tarix boyu ailə dəyərlərinə, milli mənəvi irsə, dövlətçiliyə və vətənpərvərlik ruhuna böyük ehtiram göstərmişdir. Bu ali dəyərlərin qorunması və gələcək nəsillərə ötürülməsi xalqımızın mənəvi zənginliyinin əsas sütunlarından biridir. Sağlam mənəvi mühit, yüksək əxlaq və vətənə bağlılıq hər bir gəncin həyat yolunda mühüm yol göstəriciləridir. 3 avqust Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin oğlu Heydər İlham oğlunun doğum günüdür. Bu əlamətdar gün münasibətilə Heydər İlham oğlunu səmimi qəlbdən təbrik edir. Ona möhkəm can sağlığı, uzun və mənalı ömür, xoşbəxtlik, ailə səadəti və gələcək həyatında uğurlar arzulayırıq. Doğum günü hər bir insanın həyatında xüsusi məna daşıyan, yeni yaşın başlanğıcını simvolizə edən dəyərli gündür. Bu gün insan geridə qalan illərə nəzər salır, gələcəyə isə yeni arzular və böyük ümidlərlə baxır. Hər yeni yaş həyat təcrübəsini zənginləşdirir, insanı daha da kamilləşdirir və yeni məqsədlərə doğru ruhlandırır. Bu xoş gündə arzu edirik ki, Heydər İlham oğlunun həyat yolu daim uğurlarla, xoş hadisələrlə və sevincli anlarla zəngin olsun. Uca Allah ona möhkəm can sağlığı, yüksək əhval-ruhiyyə, xoşbəxt və firavan ömür nəsib etsin. Hər yeni yaş yeni nailiyyətlərə, yeni üfüqlərə və gözəl sabahlara aparan bir başlanğıc olsun. Həyatda insan üçün ən böyük sərvət sağlamlıq, ailə sevgisi və mənəvi zənginlikdir. Arzu edirik ki, bu nemətlər Heydər İlham oğlunun həyatında daim bol olsun, doğmalarının sevgisi və qayğısı onu hər zaman əhatə etsin. Qoy ömrünün bütün illəri uğur, əmin-amanlıq və xoşbəxtlik içində keçsin. Bugün münasibətilə dünyanın müxtəlif ölkələrində yaşayan soydaşlarımızın və Azərbaycana rəğbət bəsləyən insanların da xoş arzularını bölüşdüyünə inanırıq. Belə əlamətdar günlər insanları bir araya gətirən, xoş sözün və səmimi arzuların dəyərini göstərən gözəl anlardır. Bir daha Heydər İlham oğlunu doğum günü münasibətilə ürəkdən təbrik edir, ona sağlam, firavan və mənalı ömür arzulayırıq. Uca yaradan onu qorusun, həyat yolunu daim işıqlı etsin, qarşısına çıxan bütün xeyirli məqsədlərə çatmağı nəsib etsin. Qoy həyat yolunuz həmişə nurlu, gələcəyiniz parlaq, taleyiniz isə uğurlarla zəngin olsun. Bugün vətən sevinir, bayramdı bugün. Ümid ilə döyünür hər ürək, hər könül. Doğum günün olsun, mübarək olsun. Nurlansın sabahın, açılsın hər gün. Adın ucalıqdır, gürurdur, şərəfdir. Xalqın sevgisində böyük bir qüdrətdir. Hər attığın addım uğur zirvədir. Azərbaycan daim zirvədə olsun. Dalğalansın bayraq göylərin üstə, zəfər nəğmələri səslənsin hər kəsdə. Qoy birlik, bərəkət artsın elində, sülh çiçəyi açsın yurdun məskənində. Sənə arzum budur, sağlam ol hər an. Sevinsin ailən, sevinsin vətən. İllər ötsə belə sevinç ilə yaşa, qalsın xoş xatirələr xalqın yaddaşında. Doğum günün mübarək bu gözəl gündə. Uğur yoldaşın olsun ömründə. Allah qorusun səni hər zaman, hər an. Yaşa xoşbəxt, firavan ailənlə
her zaman. Dalgalansın bayrak göylerin üstə, zəfər nəğmələri səslənsin hər kəsdə. Qoy birlik bərəkət atsın elində, sülh çiçəyi açsın yurdun məskənində. Dalgalansın bayraq göylərin üstə, zəfər nəğmələri səslənsin hər kəsdə. Qoy birlik bərəkət atsın elində, sülh çiçəyi açsın yurdun məskənində. Heydərin adını daşıyan Heydər, elinə babam tək şan şöhrət gətir. Yolunu kəsməsin nə çən nə duman. Dünyaya xalqın üçün məhəbbət gətir, ətrafın dost olsun igid qəhrəman. Ruhunu Heydərin yaşat hər zaman. Yolunu kəsməsin nə çən nə duman. Dünyaya xalqın üçün məhəbbət gətir, ətrafın dost olsun igid